Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Yenə məni görürsünüzsə, o deməkdir ki, yenə gəlmişik hansısa məşhurun evinə, onun izini tozunu itirib öz ipucularımızı yerləşdirəcəyik. Hazırıqsa başlayaq, amma ondan əvvəl bir iki işim var. Müseyib, ay bala, sən də bir şey denən bu xalqa. Elə başlayaq. Çünki qohumların yığır, baş beynimi xarab eləyir ki, yəni bu uşağı danışdırmırsan. Danışdırıram insə, buyur. Sözüdür. Mən bugün çox yorğunam, ey. Bəlkə mənə dəyməyəsən. Heç danışmaq istəmirəm. Demək, əs tamaşaçılar, sizə bir şey deyim. Demək, o günə hesablayıram, artıq xərclərimi hesablayıram. Bu siyahının başında kim olsa yaxşıdır? Bizim bu Müseyib. Müseyib, yəqin eşidirsən də bu anamsını. Nə etmişsiniz ki? Heç olmaya bir siyahı da iç pillədəyəm. Mən bunu ancaq sevinə bilərəm. Heç də sevinmə, çünki bu heç də yaxşı bir siyahı deyil, nəzərbə saxdırım. Belə, belə əz tamaşaçılar. Gedək, gedək. Qarşılayın, bugünkü məşhur qonağımız aktyor Amil Camaloğlu. Bay, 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 Amil nə desən? Xoş gəlmiş Cövdət müəllim, çox sağ olun, yaxşıyam, həmişə siz gələsiniz. Çox sağ olun. Qonağı çövdə saxlamaq olmaz. Buyurun içəri, xoş gəlmişsiniz, səfa gəlmişsiniz. Buyurun. Gedək. Buyurun, buyurun. Amil dağıtdım, evə. Eyim yoxdur fikir vermə, o elə dağılmağa öyrəşir. Dağılmağa öyrəşmə, amil. Amin, necəsən, ey? Çox sağ olun, ay Cövdət müəllim, xoş gəlmişsiniz, sevindim sizin bizə gəlməyinizə görə. Can, təşəkkür edirəm, təşəkkür edirəm. Necəsən, neynirsən? Allaha şükür, yaxşıyam, pis deyiləm. Sizi də gördüm, laf əhvalım da düzəldi, tamam yaxşı oldum. Əlasan, işin gücün necədir? Allaha şükür, yaxşıdır, işim gücüm də yaxşıdır. Gedir qaydası. Yeniliyi nəsə var? Yeniliyi var, Qədir Nərbala serialının yeniliyi var. Gidin kabaqlar da gələdir. Yox, söz danışan da əqa dur. Əyv səyəm də məni görmüsən. Yeniliklər yenə olacaq, davamlı olaraq var. Yeniliklər ola-ola gedir bu günlərə qədər gəlmiş yeniliklər. Nəsin sözü qüvvətdə, Allah sizi var eləsin. Sağ ol, əzim, sağ ol. Necə gəldin bu sənətə, necə oldu ki, birdən-birə dedin, mən aktör olacaq? Mən hər zaman arzulayırdım ki, efirə baxırdım, kürolara baxırdım, hər zaman arzulayırdım ki, mən də tanınmış bir insan olum, məni də xalq sevsin, yəni mən boyumla kompleks eləmək yox, yəni mən tanınmaq, mən də hansısa bir filmlərdə, səhnələrdə rol alım, arzum həyata keçdi də, bəlkə də xəyallarımı reallaşdırdım öz gücümlə, öz xəyallarımın nəticəsidir. Demirsən əlimdən tüfən yasalar? Günləri bir günü mənə zəng gəldi, təklif gəldi. Bu da bu serialından ən əvvələ qayıdıram da, ən əvvəldən başlayırıq. Murad müəllimin layihəsi var idi, salamlayıram buradan hər birin. Bu da bu serialda çəkildim və ondan sonra bir müddət ara verildi buna. Ondan sonra 2017-də, bir müddət aradan sonra, 2017-də Bozbaş Pictures komandası tərəfindən mənə dəvət gəldi ki, sizi Bozbaşda çəkmək istəyirik dınqılış obrazına. Ay Kəmir, deyirəm, sən bu Axrana sisteminin rəisini belə çox istəyirsən ki, bunu arxada tuzdurursan? Hə, ona görə yox, keçin dəvə tuzdurmuşam qabaqda, polis saxlayıb. Daha yarım saat polisə başa sala bilmədim ki, ay kişi, bu mənim Axrana rəisimdir, bu qabaqda oturmalıdır. Götürdü, 3 balı yazdı, 60 maddə qoydu. Burada salamlayıram ilkinə səni başda olmaqla bütün komandamızı var olsunlar, belə. Getdin, gördülər ki, yəni bir yoxlanış oldu, yoxsa dərhal dedilər, oynayə? Dərhal dedilər ki, senar verildi mənə, mən də baxdım, oynaya bilərəm. Yavaş-yavaş, elə olurdu, bilmirdim, yadımdan çıxırdı, öyrəndim də, yəni hər bir şeyi rəndəliyə düzətmək olur. Ən uğurlu obrazın hansı olub? Ən uğurlu obrazım dınqılış obrazı da, Bozbaş Pictures-də Şən müəllimin Axranı olub. Görürsən də, Amil Axrana işləyirsə, demək mən də aparıcı ola bilərəm, ay Cövdət. Asakal, məni götür qucağıma. Getir, getir, getir. Ay səni. Ay qullumam. Yekə kişi sən ala. Ay bunu kişi qoymursa, xətqınlıq edirsən. İndi oynadığın obrazın adı Balanazdır. İndi oynadığım obrazın adı Balanazdır. Elə bir ki, bir kasıb ailənin oğluyam. Orada varlı bir ailənin qızını alıb da. Bu adamda, yəni,
İsteyir nəsə düzgün bir iş görsün, heç nə düzgün bir iş görə bilmir də. Yəni, yan qaynata tərəfə yıxılır. Bir imkanlı qaynata ola, oturub durub canına dua oxuyasan. Ya ana ata tərəfə yıxılır, hər ikisini sonda ya pis vəziyyətdə qoyur da hər ikisini. Yetim ördək, mənə var, ay bana. Utanmırsan, sən cibində telefon gəzdirirsən. Sən özün bana ev trubkasını boydasan, ayıb dön sənsin. Gözləm, şirindi. Şirin danış qaynatından sonra ağzına buna. Təklif gəlməmişdən qabaq nə işlə məşğul idin? Təklif gəlməmişdən qabaq, yəni ailəli olduğuma görə restorana gedirdim. Çörək pulu qazanmaq üçün təbii ki, oturmaq olmazdı da. Gündəlik də saat 5-dən 6-dan sonra mahnılar oxuyurdum, nə bilim, Allah verəndən meyxana zat deyirdim. Meyxana deyə bilirsən? Hə, deyirəm, Allah verəndən deyirdim, yəni çörək pulu qazanırdım. İcazə ver, mən də deyim meyxana, mən də şuluq bazarı harda görmüsən, mən də şuluq bazarı harda görmüsən. Elə bir moment oldu ki, çox sıxıntılı bir vəziyyətə düşdüm. Sıxıntılar olan vaxtda fikirləşirəm, ay Allah, neyinimi, bəlkə bir serial olsaydı çəkilərdim, bir reklam olsaydı çəkilərdim. Aylıq qazancım olardı da, övladım da onda haradasa 3-4 yaşı olardı. Allah saxlasın. Sağ olun, siz də Allah qorusun, saxlasın. Yəni elə bir ki, ürəyimdən keçənlər real olur da. Allahın bu gününə şükür, min şükür, bu gün evim də var, gördüyünüz kimi. Qazancım da var, tanınıram da, yəni təkəbürlük olmasın. Sevilirəm, yəni mənə belə gəlir ki. Xoxanlar filmində çəkilmişsən? Xoxanlar filmində çəkilmişəm, bəli, elə onu deyim sizə. Vampir obrazını oynamışam. Rəfi, hamam demişkən otelə geç çatarıq biz. Gəldim Ceyran, gəldi. Bu sənət aləmində kimdir sənə ən yaxın dost? Ən yaxın dost hər biri. İlkin Həsəni mənə ən yaxın dostdur. Hər zaman mənə maraqlanır. Nicat Rəhimov, İlkin Miskərli. Hər birini salamlayıram. Elə onu deyim ki, onların mənə dəstəyi nəticəsində mən bugünkü gündə bu səviyyədə belə məşhurlaşmışam, tanınmışam və ora qədər, gələnə qədər də öz ayağımın üstündə durmuşam, özüm hər şeyə can atmışam. Həyatımda hər bir şeyi özüm üçün özüm yaratmışam. Kimsə mənə əlimdən tutub dəstək olmayıb. Aktor olmasaydı nə işlə məşğul olardı? Aktor olmasaydım, fikirləşirdim ki, ticarətlə məşğul olardı. Ticarətlə məşğul. Nəysə bir köşküm olsun, yəni çörək pul qazanımda. Açıq deyirəm, real deyirəm. Biraz da şəkillərdən danışaq. Uşaqlıq dostlarımdır onlar. Bunlar? Hə, uşaqlıq dostumdur o. Şaxta babam demirəm, ha. O da yanındakı uşaqlıq dostumdur. O da... O uşaqlıq dostumun atasıdır. Atasıdır? Hə. Toy nə vaxt olur? Toyum 2012, mayın 30-u. Mayın 30-u. Dostlarımızdır. Onlar da dəyərli dostlardır, tanıdıqların olar hər hamısı. İlkin istəyirdiyini. Hə, bəli, ilkin istəyirdiyini. Kimdən daha uğurlu olur sənə tandemin? Yəni, obraz. Yəni, kimdən daha rahat oynayırsan? İndiki onu da deyim ki, Nərmin xanım var orada, mənim həyat yoldaşımı oynayan. Oyla diyaloglarımız, yəni davalarımız, bir-biri qısqanmaz, mən nəsə ona yalan deməklərim. Baxıram ki, çox o tərəflərin çox paylaşırlar da, yəni insanlar maraqlanır, maraqlı gəlir ki, bunlar həmişə problem yaşayırlar da. Ümumiyyətlə, Nicatla da yaxşı alınır, İlkin Miskərli ilə də yaxşı alınır. Özümün nəsə oynamaq istədiyin bir obraz olub heç? Olub, öz ürəyimdə fikirləşmişəm ki, dram obrazında da dram oynayayım. Yəni, gülməkdən, ümumiyyətlə, bu komediyada oynasam da, həyatda çox belə gülməyi sevirəm sizin kimi dostlarla, tanışlarla, o öz əhatəmizdə başqa. Ən çox istəmişəm ki, dram janrında oynayayım da belə. Dram oynamaq istəyirsən? Bəli. Heç təklif gəlməyib sənə? Təklif gəlməyib. Gəlməyib? Gələr inşallah, yəqin. Kimdənsə, bizim sənətdə kimdənsə incimisən? İnciliklərim olubsa da deməyinə dəyməz. Hər kəsin dünyaya baxışı var. Tanınmağa başladın, onda bir küçəyə çıxanda insanların sənə reaksiyası necə idi? Yaxşı idi, ictimai nəqliyyatda mənə yer verirdilər, hörmətlə qarşılayırdılar elə indinin özündə də. Yəni, siz necə, o elə bir istəyir ki, onu izah eləmək çox da sevinirdi, mənim ürəyim açılırdı. Yəni ki, nə bilim, o qədər sözlər deyə bilərəm ki, onu izah eləmək çətindir. Amma neqativ olub heç? Neqativ də olub, neqativi də, yəni neqativ
cavab vermişəm gəlmişimlə məşğul. Hə, başa düşdüm. Başıma gələn ən maraqlı hadisə. Ən maraqlı hadisə odur ki, günləri bir gün ictimai nəqliyyata minmişəm, ayaq üstə durmuşam. Aha. Birdən bir xanım, ay bala, otur. Atağına səni çölə bıraxdı, yiyəsiz qalmışsan. Birdən kapşonu qaldırdım, ay xala, mən kişiyəm, uşaq nədir? Vay, məni biyabır elədin, ay bala, mən də bilmirəm, elə bilirəm, uşaq zatsan sən. Belə şeylər olur həyatda. Hə, görürsən. Çəkilişdə bəs maraqlı nə var? Çəkilişdə maraqlı hadisələrdən biri odur ki, orada bir səhnə var, Qədir müəllim gəlir ki, boşatdırıram qızımı, aparam evimizə də. Mən orada tüfəklə çıxıram, hə, qoca qoyun. Bəyəm, sən kimsən ki, mən olan yerdə gəlmirsən, Melisanı aparırsan və Ceyizləri aparırsan. Güllə ilə vururam Qədir müəllimi və əks təsir baş verir də, mən darvazadan keçirəm. O da bir maraqlı hadisələrdən biri. Bizim dəyərli aktyorumuz Natiq Fərzəliyev, tanıyırsan yəqin. Tanıyıram. Yəni, onu uşaqlıqda görüb heç deyirdin ki, yəni ona baxıb həvəslənmirsən, yoxsa necə? Həvəslənirdim, bəli, aktyorluqda ona baxıb həvəslənirdim, çəkinəcək. Ki, yəni, mən də uğurlu olacağım. Uğurlu olacağım, yəni üzərimdə işləyəcəm, bəli, doğrudur. Bəs indi aktyorluqla ciddi məşğul olursan, məsələn, dram oynamaq istəyirsən, nə deyirəm? Yəni, ciddi mən bir aktyorluq kursu keçim filan, elə bir... Yox, kursa ehtiyac yoxdur zatən. Yoxdur, hə? Yoxdur, ehtiyac yoxdur, oraları getirək. Öyrəndisə, hə? Niyə özün mütaliə edirsən də yəni? Mütaliə edirəm də. Hə, kitab filan oxuyursan də yəni? Belə çox yox, yalan deməzdim. Hə, çox səmimli bizim dəyərli qonağımız. Çünki bizim məşhurlardan kimə sorursan kitab oxusun, günə bir vedrə kitab oxuyuram. O, yəqin vedrəni qoyur yanına, elə təsəvvür edir ki, kitabı vedrədən çıxardım oxuyur. Yəqin, yəqin. Bax, bayaq dedin ki, meyxana deyə bilirəm. Meyxananı necə öyrənmirsən, necə olub? Baxırdım, mən uşaq vaxtı magnetofonlar satırdılar, lent kasetlər. Qulaq asırdım elə bil, taxırdım qulağıma. Deyirdilər oradan, sonra saxlayırdım, bir kuplet mən deyirdim. Magnetofondan öyrənməyin bir şey yaxşıdır ki, sonra səni mən öyrətmişəm deyib başa qalxa bilmir. Heç olub ki, magnetofonu bağlamışsan? Bağlamışam, magnetofonu bağlayıb qoyurdum yatanda. Bağlayıb qoyurdum yastıma. Elə yox. Deyəm, yəni, heç olub ki, meyxanada bağlayasan magnetofonu. Yox, o magnetofonda deyir də, ağlım kəsir ki, təbii ki, olaydı yastıma. Bildim nə, yəni onu bağlamışsan? Bağlamışam. Hə, alasa. Magnetofonla deməyə başladın, ondan sonra? Ondan sonra belə elə 2008-də onu deyim sizə. Yəni ki, marağım var idi də, görün bu cümləni necə qururlar. Təkmilləşdirim də, öz üzərimdə işləyim. 2008-də bir layihə oldu kanalların birindən. Namiq Məna, ustadımızı salamlayıram, onun layihəsi idi. Mən də getdim, sənədlərimi təqdim elədim, çıxdım layihəyə. Birinci tur, ikinci tur. Təbii ki, o vaxtlar biraz davam edə bilmədim müəyyən səbəblərə görə. Amma indi ondan sonra da o da mənə müəyyən stimul verdi. Dedi ki, Amil üzərində işdə yaxşı olacaq. Elə mən də üzərində işləyə, yaxşıdır, çox gözəl. Yəni, meyxanan belə öyrənmək olur da, bu öyrənmək olmur, fitri istedad var. Onda sana fitri istedad var. Fitri istedad var. Var, bəşə bir dənə meyxana deyək bir yerə, görə məndə var o fitri istedad. Mənim burada dostlarım var, onlar deyəcək, mən də deyəcək. Ə millət baxan millətin verilişində, mənə verəcək qiymətin verilişində, bu günləri cövdətin verilişində, biz sizin evinizin qonağı olduq, biz sizin evinizin qonağı olduq, biz sizin evinizin qonağı olduq. Mən deyəndə düşməmişəm həyəcana, bu veriliş çıxacaq efrə ekrana, cövdətlə indi deyirəm meyxana, bu sənətin yanan çırağı olduq. Bu günləri cövdətin verilişində, biz sizin verilişin qonağı olduq, biz sizin verilişin qonağı olduq. Bu amilin xətrini istəyərsiz, istəmirəm ki, məni pis deyərsiz, verilişi çəkib hazırlayıb deyərsiz, bugün biz amilin dayağı olduq, bu günləri cövdətin verilişində, biz sizin evinizin qonağı olduq, biz sizin evinizin qonağı olduq. Eşq olsun, eşq olsun, bravo, bravo. Mən də deyirdim, mən də deyirdim, sadəcə içimdə deyirdim. Sözləri elə ürəyində saxlama, cavan adamsan, ziyandır. Mən xoşlamam, çox şey də üzəl çıxarmağa xoşlamam, içimdə mən sözümü deyirdim sənə. Amir, sənlə söhbət eləmək çox xoşdur, amma verilişimizin bir qaydası var, onu deyim. Demək məsələ nədir?
Bir sən evə gəldik, səndən söhbət elədik, ondan sonra səni yola salacaq avtomobilə. Avtomobildə əyləşəcəksən, monitor vasitəsilə izləyəcəksən ki, 3 iştirakçı bu evə gələcək, bilmirlər kimin evinə gəlirlər. Bizim qoyduğumuz ipucuları vasitəsilə tapmalıdırlar ki, bu evin sahibi kimdir. Bəli. İndi biz nə ipucu qoyaq ki, səni tapsınlar? Elə məsəl üçün Drakula filmin. Drakula filmi. Drakula filmi də bayaq danışdığımız kimi. Aha. Onu ipucu qoya bilərik. Xoxanlar da. Və yaxud deyə bilərsiniz ki, Bozbaş piksəsdə çəkilib. Aha. Belə ipucu verə bilərsiniz. Yaxşı, yaxşı. İndi biz Bozbaş desin. Axran obrazının ən mahir ifaçısıdır. Axran obrazının ən mahir ifaçısı. Yaxşı, yaxşı. Ona kimi gedib biz geyimlərimə baxaq səni. Gedin baxaq. Gedin baxaq, sən də baxacaq. Hə, gedib baxaq. Bir yerdə gedib baxaq. Bir yerdə gedib baxaq. Hə, yadımdan çıxır. Amin. Bəli. Gəldi sənin geyimlərimə baxmağa. Baxaq da. Baxaq. Gəl baxaq. Bunlar hardan alırsan? Bunları adətən normal da, insanlar hardan alır, mən də oradan alıram. Girirəm. O məndə deməyəm. Yəni deyirəm ki, tikdirirsən, yoxsa necə? Başa düşdüm onu da, elə ora gəlirəm, sizin sualınıza cavab. Girirəm mağazaya, geyim mağazasına da, hər halda brend tutaq ki, filan. Qardırobda baxıram ki, o pencəyi, o köynəyi verin mənə. Demirəm də, yəni balaca ölçüdə, balaca razmerdə. Girirəm mağazaya. Hə, deyirsən, ondan istəyirəm. Hə, onu istəyirəm, onu istəyirəm, belə alıram. Hə, başa düşdüm səni. İndi qulaq as, bu geyimlərlə səni tanıya bilərlər. Tanıya bilərlər, çünki bu geyimlər məndən başqa adam olandır. Olsun. Ay, nə bilmək, Amir. Soruşuram da. Aha. Yayda da belə sadə, açıq rəng geyinmək. Doğru. Dəbilə geyinirsən, yoxsa elə əlbənə gəldi geyinirsən? Belə də, əsas odur ki, rahat olsun mənə əynimə. Rahat olsun. Rahat. Aha. Yaxşım, yaxşım. Belə, belə. O zaman biz deyinirik. Biz sən yola sağlıq avtomobilə. Gedə əyləş avtomobildə, biz də yavaş-yavaş ipucularımızı yerləşdirək. Hı? Getdim mən. Görüşərik. Yola sağlıq, yola sağlıq Amir müəllimə. Nəysə, əziz tamaşaçılar, evin sahibini yola saldığı avtomobildə biz gedə yavaş-yavaş əməkdaşlarımızla ipucularımızı yerləşdirək. Qalx, qalx hələ. Əziz iştirakçılar, yəqin ki, məni görürsünüz və eşidirsiniz. Demək, məsələ nədir? Siz növbə ilə gələcəksiniz bizim bu evə və bizim qoyduğumuz ipucuları vasitəsilə tapmalısınız ki, bu evin sahibi kimdir? Hı? Gözləyirəm sizi, gəlin. Birinci iştirakçımız Aruz bəy. Aruz bəy aktyordur. İncə Sənət Universitetində oxuyur. İnsan tanımaq da incə sənətdir. Görək tanıya biləcək mi? Buyurun, buyurun. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Sağ olun. Adınız nədir? Aruz. Aruz? Bəli. Aa, nə qəşəng adım var. Aruz. Təşəkkürünüz olsun. Bu kimin şərəfinə qoyub bu adı? Bu babamın şərəfinə. Babamın adı Aruz oldu. Hə, hə, başa düşdüm. Çox qəşəng adım var. Aruz. Bəli. Buyur, ilk təəssüratın nədir bu evdən bağlı? İlk təəssürat... Ev qəşəng evdir. Təəssürat nədir? Təəssürat. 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 Qorxdum ya. Aha. Evin görünüşü qəşəkdir. Amma belə deyim də, yəni ilk baxışdan biraz çətin olar desəm ki, kimin evidir. Məncə də. Məncə də. Girəsin ipuzlarına baxaq. Gedək. Gəl, gəl. Bu gün deyəsən işimiz çətin olacaq. Evə girəndə, daxil olanda hər şey yaxşı idi. Yəni ilk baxışdan çox çətin olurdu insana. Ki, tap bax, ev kimin evidir. Yəni, evin səliqə-səhmanı bəyənim. Aruz, necəsən? Şükür Allah, yaxşı işləyiniz. Sağ ol. Nə işlə məşğulsun? Kino sahəsində. Kino sahəsində? Bəli. Nədir? Aktyorluq. Kimdir müəllimin? Rasim Allahverdiyev. Rasim Allahverdiyev. Aktyorluq fakültəsində? Bəli, bəli. Belə, qəşəng, qəşəng. Necə istəyirsən özü? Yəni, əla. Yaxşı aktyor ola bilərsən, hə? İnşallah, məqsədim varsa çatacağım. Varsa çatacağım. Harasa çəkildin sən heç? Bəli, bəli. Hara? Çox kinolar olub, filmdə olub, serialda olub. Hara? Hal-hazırda da indi bir layihə var, poster.
Biraz gizli qalsın adı inşallah. Bina layihəsini gizli qalsın. Ya kinodur, serialdır. Yəni ilk öncə çəkilibdir, gedibdir. Yəni qəşəkdir reyting olub. İndi təzən davamı çəkilir. İnşallah ya Nasir Kərimin serialdır. Aha. Orada bir gözəl obrazdan çıxış edir. Qara Günəş. Bəli, Qara Günəş qara bəladır. Nə obrazında sonradır? Mafiya. Mafiyada, bəli. Doğrudan, mafiya obrazını sevirsən? Belə dramdır, ən çox sevirəm. Yəni dram sevirsən? Bəli, bəli. Aha. Polat Alemdar'a baxmışsan? Belə tam oturub baxmamışam, amma belə yəni görüntülərini görmüşəm. Aha. Çəkilib artıq qara bəla. Bəli, bəli, çəkilişləri başlayıb inşallah. Aha, çox maraqlı. Xeyir olsun. Çox sağ ol. Xeyir olsun. Çox sağ ol. Sağ ol. Mən niyə çox sağ olun deyəm? Çox sağ ol. Aha, mən qara bəladan oynaya bilərəm. Bəlanı oynaya bilərəm. Yoxsa bəlanı Nasiri oynayır? O da elə yəmə. O deyil. O deyil, hə? Oynayamaram, hə mən? Hələ heç oynayamaram, hə? Yox, yox, alınmaz. Doğrudan. Tutuzuranmarsan da, yəni belə deyim. Mən belə baxıram ki, bu söhbətin axırı heç yaxşı yerə getmir. Mənim həmişə arzum olub ki, mən də yəni tanınmayana qədər arzum olub ki, mən də tanınım, seriallarda, kinolarda rol alım. Ancaq qəşəng, heç tutuzuranmaram. Niyə ki? Sən ən çox biraz komediya alınır səndə. Yəni dramda mən səni təsəvvür edə bilmərəm də. Yəni ki, sən dramla oynasan mən yenə necə deyim? Yəni mən səni izləmişəm neçə dəfə. Aha, kinolarda. Ya o bir dəfə maşın aldı iqtisadə olub və kinolarda sizin. Hə, hə. Yəni onu da izləmişəm. Yəni dramda səni təsəvvür edə bilmərəm də. Ki, yəni dram. Həmən ancaq komediya. Ancaq komediya. Ancaq başa. Bəs komediyanın ara necədir? Normal. Normal da. Kimlə tanıyırsan komediya aktyorlarını? Çoxsun. Biri mən, sonra Fərdə Xudaverdiyev. Fərdə 2-dədir məndən sonra. İlkin Misgəldidir. O Elşən Orcuoğlu gözəl dostumuzdur. Elşən 5-dədir. Mən çoxsunu tanıyıram. Aha. Ən çox bəyəndiyin kimdir? Ən çox Elşəndir. Elşən. Dostum da olsa yəni ən çox Elşən. Hə, başa düşdüm, başa düşdüm. Yaxşı, yaxşı. Fərqli obraz kim olub sənə görə bu? Bozbaşda? Hə. O mühafizəçilər var idi, biraz enli kürəklər. Hə. Biraz onları olubdur. Eyni kürəklər. Aha. Yəni ki, dəhşət mühafizətçiləri idi. Onlar da yəni ki, heç kim qabağında deyən almazdı onların. Orada bir gözəl bir obraz da var idi. Aha. Adı səhv eləmirəmsə, dıngılış idi, nə idi, belə bir şey. Dıngılış obraz. Dıngılış, hə. Aha. Sevinirəm, fəxr eləyirəm ki, yəni mənlə də fəxr eləyirlər, tanıyırlar. Şəhim müəllimin mühafizətçisi idi. Əslində, Şəhim müəllim özü onu qoruyurdu. Elə o kadra baxanda, çəkiliş zamanı o kadrı elə çəkəndə özüm nə qədər gülmüşəm. Bu ev kimin evi ola bilər? İlkin Həsənlinin, İlkin Misgəlinin, Elşən Orucoğlunun, Nicatın? Valla bura şəkil, ip ucular var, buğlamaz ad var. Azərin, yəqin hansının evində ola bilər? İp ucularımız azdır, əsas ip ucularımız geyimdir. Bir şey sual vermək istəyirəm, bura buğlamanı qoymuşsunuz. Aha. Kimsə yəqin yiyib içən adamdır, buğlamaz ad. Bax, ağlında kimsə var indi, kimin evi ola bilər? Prosto burada mənim maraqlı olum uşaq nə üçün? İndi məsələ bir dənə ipucu deyim bax. Aha. Bu Bozbaşda çəkilən bax bu filmdə də çəkilib Xoxanlarda. Səncə kim çəkilib orada? Xoxanlarda mən olmuşam, Qala gecəsində olmuşam. Aha. Xoxanlarda. Mən sənə belə söz deyim. Belə Qala gecəsində gəlmişdilər, yəni iştirak etmişdim, amma orada çəkilən heç kim yox idi. Qala gecəsində olmusan? Bəli, bəli. Yəni Qala gecədə olmuş, filmə baxmamısan? Yox, baxmışam. Yəni o yox idi heç kim Bozbaşdan. Yox idi. Dəqiq. Belə amma gəlmişlər, aktyorlar orada idilər, Bozbaşına. Aha. Amma yəni çəkilən orada mən görmədim axı Bozbaşda. Görmədin, hə? Hə. Gedək geyimlərə baxaq, məncə geyimlərə baxanda artıq sən öz sözü deyəcəksən. Baxaq geyimlərə, yəqin ki, bahalı geyimlər isə tutarıq. Bu da bizim geyimlərimiz. Daha bu ipuzlarla da tapa bilməsəz, nə deyim ey? İpuzlara gələndə biraz inanmadım, çünki ola bilər ki, İnsanlar, məsəl üçün, çaşdırmaq üçün də ola bilər o ipucular. Amma ipuculardan da mən çox şey başa düşənmədim. Yəni, qarma-qarışıq idi. Bizim məşhurun geyimlərdir. İncəliyəsən. Beynimi qarışdırdı mənim paltarlar. Ya? Yəni, biraz balaca razmirlərdi. Balaca razmirlərdi? Bəli. Kimləri tanıyırsan belə bu ölçüdə geyinən? Bu ölçüdə bəyək dediyim kimi, yəni, Bozbaşda var idi dıngılış, sonra bu Qədir Nəlbala var, ya, bu balaca boy var. Eyni adam deyirlər ola? Ya bilirəm. Qədirdən Nərbada obrazları deyirəm. Bir də ki, mən bu kurtka biraz fikrimi çəkdi. Aha. Bunu mən bir bizim aktyorumuz var.
Amil bəydi, səhv edəmirəm, sadı. Biz onunla bu yaxında bir tədbirdə olduq. Yəni bu kurtka onun əynində idi. Olsun, yenə də yanılma ola bilər ki, bu kurtkadan başqa adamda da olsun, amma razmeri falan biraz üst-üstə düşür yani. Ölçüləri üst-üstə düşür. Bəli, bəli. Düz tapmışsan, elədir ki var mənim evimdə. İpucularını, o ipucularını birləşdirəndə ağlıma kim gəlir? Bir 95% dediyim adam, Amil. Amil. Bəli. Məncə biraz da fikirləş, digər variantlara da fikirləş. Yaxşı? Oğlum. Yaxşı. O zaman mən səni yola salam avtomobilə, ged əyləş avtomobilə. Biz səni çağıracaq. Gedim, mən fikirləşim onu. Gedim, gec fikirləş. Gec fikirləş. Həmin o kurtka o insanın əynində idi. Yəni, ola bilər, kurtka bir deyək ki, çox ola bilər. Amma məncə elə o insanın özü idi. İkinci iştirakçımız Mətanət xanım. Mətanət xanım həm aktrisadır, həm mühafizəçidir. Bu boyda işin qabağında hələ bir bizim verilişimizə də gəlib. Görək, bugün bu evin kimə məxsus olduğunu tapa biləcəkmi? Buyurun. Buyurun, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Salam, xoş gəlmişsiniz. Salam, salam. Salam. Necəsiniz? Sağ ol, yaxşıq, siz necəsiniz? Sağ ol, adınız nədir? Mətanət. Mətanət xanım. Mətanət xanım, necə gəldiniz? Yaxşı. Yaxşı gəldiniz. İlk təəssüratınız nədir bu evdən bağlı? Çox maraqlı, çox bəyəndim evi, yəni çox yaxşı. Mən həqiqətən də səliqəni və maraqlı bir həyatı sevən insanam. Dördən deyirsən, almaq istəyərdin mi evi? İstəyərdim. İstəyərdin, hə? Yaxşı. İpuzayla gedə tanış olaq. Gedək. Gedək. Evə girdim, daha doğrusu evin avu havası çox xoşuma gəldi, çox səliqəli, çox xoşuma gəldi həqiqətən ev. Nə işlə məşğulsunuz? Çəkilişlər filan belə bir şeylər. Çəkinçlər filan nə mənim yəni? Yəni, bozbaşdı. Tuta bilməmi, nə işlə məşğulsunuz? Aktrisal. Başdan aktrisayım desəydiniz, daha rahat olardı. Yormayın daha bizi. Nə rollarına çəkilmişsin deyən kimi? Həkim, mühafizə, aha. Ana. Mühafizə, ana. Bəli, bəli. Mühafizəkar, ana. Mhm. Da deyirik. Zatən də mühafizəyəm. Mühafizəsiz. Əsl peşəmiz mühafizədir. Demirsin. Qəşəng. Demək, bozbaşı çəkilmirsən. Maraqlıdır. Bozbaş aktyorlarından kimləri tanıyırsan? Mən hamısını çəkilmişəm mən. Amma isə... Ən xoşuma gələn tərəf müqabili kim olub orada? Aslında qalsalarla hamısı, yəni hamısını. Yaxşı. Buna bəs burada çəkilmirsən, buğlamada? Buğlamada bəli çəkilmişəm. Çəkilmirsən, hə? Bəli. Burada çəkilmirsən. Bəli, bəli. Demək, bu heyətlə işləyə bilirsən sən. İşləyə bilirsən, nə işləyirsən? İşləmişəm. Çox işləmişsən. Bəs bu dəqiqə harada çəkilirsən? Bu yeni işlərin işlərinə əlaqədar tədbirlərdə belə bir şeylər. Tədbirlərdə çəkilirsən. Bəs öz işinlə necə məşğul olursan? Öz işimi özüm qururam. Eylazım, tam başa düşə bilməm. İşim öz əlimdədir, öz işim. Yox, mühafizə necə sənin öz əlindədir? İstədiyin vaxt yersən, kimsə mühafizə edirsən? Ümumiyyət mühafizə edir. Yaxşı. Bu filmə baxmısan? Xoxanlar. Xoxanlar, ha, belə. Baxmayın. Uğur televizyona baxan deyiləm, çünki işlə zatda ona görə. Hansı seriallara baxırsan? Yəni, bizim Azərbaycan serialına baxmır. Bu, komediya xanadı, buğlamadı, sevdiklərindən biri, yəni, belə. Buna yəni, o qədər yox, belə. Dram seriallarını çəkilmirsən necə? Çəkilməmsən, çəkilmək istəyirsən? İstəyərəm. Dördən sən, müraciət edək, xərək edin bura, ata ocağı, heyətdən müraciət. Ata ocağında varam. Varsan, dram deyirsən çəkilməmsən. Ata ocağında nə obrazındayım? Orada... Mühafizəkar. Yox, orada mənim ofisim olur, hansı oğlan ki maraqlanır mənim biznesimlə, mənimlə müqavilə qurmaq istəyir. Gəlir, iş birliyi yapırıb bir yerdə. İş birliyi yapırsın. Da. Belə yapırsın. Hə, yapırsın. Təndirə yapırsın. Hə, doğrudur, doğrudur, elədir. Olur da, həyat, hər şey olur. Hə, indi çəkilirsən. Yox, obrazım hələ ki, hələ ki çəkilməyib. Çəkilib. Hə, bitdi yəni. Bitdi, hə, yəqin ki, artıq olardı inşallah. Başa düşdüm, başa düşdüm. Aha, bu uşaq, bizim bu evin sahibinin uşağıdır. Gör, üz cizgiləri sənə kimisə xatırlatmır. Amma tam da, nəsə... Aha,
İndi sənin ağlında heç kim yoxdur. Bulağa baxırsan bayaqdan, kim gəlir ağlına? Paltardan da baxsam, bilirəm ki, bu ev dəqiq mi həmin adamındır, yoxsa? Paltalarla bilmək istəyirsən. Yaxşı, yaxşı. O zaman gedək paltalarına baxaq. Getdik. Dur. Deməli, baxdım, buğlamaya baxdım, sonra bozbaşa baxdım. Deməli, həmin adamlar da mən də işləmişəm. Təxmini biləm ki, bu ev kimin evidir? Məfəhət xanım. Bəli. Bu da bizim evin sahibinin geyimlərdir. İncələ bax. Gör, kim belə geyinə bilər. Bu geyimdə də bizim əməkdaşlardan biridir, aktyorumuz. Qədir, Qədir Nərvalda çəkilən. Əməkdaşlarımızdan biridir. Prosto açıqlamayacağım adın. Birazdan özünüz biləcəksiniz. Mən bilirəm mi? Kimdir? Yəni, hamı biləcək. İzləyicilərimiz də biləcək ki, kimdir o? İzləyicilərimiz də bilir, bir dənə siz bilmirsiniz. Yox, ki, mən də bilirəm. Bilirsən. Bəli, kim ola bilər? Adın de. Utanma de. Birazdan. Birazdan deyəsən, yaxşı, özüm dersin. Yəni, başqa variant yoxdur, elə ağlındakini bilmir ki, elə ağlımda olduğu adamdır. Ağlımda olduğu adamdır, nə bilim. Mən sənə biraz kömək eləmək istəyirəm, bəlkə deyəsən. Mənim üçün bir xoşbəxtçilikdir ki, ondan sevilmişəmsə, xoşbəxtçilikdir demək olar. Yaxşı, özüm bilərsən, mən sənə kömək eləmək istəyirdim, amma ağlındadırsa, yenə də özüm bilərsən. Yaxşı? Yaxşı. Get maşında, yaxşı, yaxşı fikirləş, dilim də topu pırdı, yaxşı, yaxşı fikirləş. Qardırıba baxdım, yəni düşündüyüm şəxsin evi olduğunu həqiqətən də paltarından bildim ki, onundur. Üçüncü iştirakçımız İkram bəy. İkram bəy qarmon ifaçısıdır, musiqiçidir. Demək, qulağı yaxşıdır. İndi görək, gözdən də itə ola biləcəkmi? Gəlin izləyək. İkinci iştirakçımız da getdi, üçüncü iştirakçımızı qarşılamağa gəlmişik. Gəlin görək, üçüncü iştirakçımız kimdir? Bəh, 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 bura gəl, bura gəl, hara gəlsin? Necəsiz mənim? Sağ olun, sağ olun. Adınız nədir? İkram. İkram bəy, İkram bəy, nə qəşəng bir geyinmişsiniz. Mən çox şey qaldım, hə, yenə həmişə kimi. Hə, dostlar? Necə gəldiniz? Yaxşı gəldim, mən sarayda qalanam. Doğrudan deyirsiniz? Aa, nə qəşəng, onda sarayda qarşısında demək bilirsiniz də, sarayda hansı məşhurlarımız qalır. Bugün İkram bəy çox şanslıdır, məncə tapacaq. Hər kəsin bir baxış, yaşayış tərzi var da, yəni mən də sakitçiliyi sevdiyim üçün həyət evi almışam. Gedik pızlarla tanış olaq. Getdik. Mən sarayda çox incəsənət kişilərin evində olmuşam. Ancaq yenə də fikirləşirəm ki, nə ola bilər də bu. İkram müəllim, necə hiss edirsiniz? Yoxsa gülərirsiniz, amma həmişə belə gülərirsiniz, yoxsa belə? Həmişə. Həmişə. Nə işlə məşğulsunuz? Mən özüm qarmon ifaçısıyam. Qarmon ifaçısı, ay maşallah, maşallah. Neçə ildir? Ağzı 35 ildir. 35 ildir, doğrudan deyir. Məndən böyük deyilsin, qarmon ifaçılığınız. İkram bəy həmişə toya gedəcək vəziyyətdə olur. Geyimi yerində, qarmonu da yanında. Bəyək dediniz ki, mən sarayda qaldım. Hə, burada qalırsınız. Burada yaşayan bütün məşhurları tanıyırsınız. İndi rəhməti edənləri də tanıyıram. Kimlər? Rəhməti edən, məsələn, olub, Rəhim Saraylı olub. Rəhim Saraylı. Şairdir. Sonra incənət, incənət artist olub, məsələn, Siyavuş Aslan. Sonra musiqiçilərdən olub, Mehman Atlı Kranik ifaçısı olub sarayda. Yəni, indi hər hazırda mənim məşahatımda tar ifaçısı var, gözəl sənətçidir. Yəni, bunlar... Almaz saraylı sarayda qalır? Almaz saraylı sarayda olmayıb, o Sovetskidə olur. Hə, bəni yəni, saray toylara yer gedib. Toylara yer. Yəni, sarayda qalmıyor. Yaxşı, yaxşı. Bax, ipucular görsən burada. Bozbaş, buğlama, xoxanlar. Ağlıma kim gəlir, kim qala bilər bunlardan sarayda? İlkin miskərdinə baxmışam onun obrazlarına. Orada Amil meyxana deyən var. Elə mənim əsas bacarığımdan biri odur. Görmüşsünüz burada? Görmüşəm sarayda onu. Doğrudan? Yəni, düşünürsünüz ki, onun evi ola bilər. Niyə ilkin miskərinin evi ola bilməz bura? Hansı ki, ilkin miskəri şəhərli olan olub da. Şəhərli olan olub? Bakıda olan olub. Burada qala bilməz? Yox,
Bəlkə bağ ev var. Niye bu kadar əminsiz ki qala bilməz? Niye qala bilmir? Ola bilər də. İndi bax bu ipuzlarını birləşdirəndə səncə kim qala bilər burada? Beynində kimsə varsa gedək geyimlərə baxaq daha da dəqiqləşsin. Çünki mənim fikrimə görə əsas ipuzlar geyimlərdədir. Burada azdır. Olur. Gedək baxaq. Gedək. Getdik. İpuzlu olaraq Bozbaşda iştirak edən heyətin gördüm. Bizə qublamağın heyətini gördüm. Təxmini və hiss elədim ki, kimin evinə məxsus, evin məxsusdur. İkşam müəllim, bu da bizim evin sahibinin geyimlərdir. Buyurun, incəliyin, baxın. Yox, şey, dəqiq elədim onu ki, bu adam sarayda qalandır. Halal olsun da, yəni sən... Gülməsəz qorxardı, ne sizdən bu daha çox? Deyə gələdim ki, mən bu söhbə, elə mi gəlb döyməyəm? Qorxma, ay Cövdət, qorxma, biz buradayıq. Bu, indi tosun deyə gələdim ki, bu adam sarayda qalır. Özü də meyxana deyil, arada, özü də artistdir. Artistdir. Bozbaş da görmüşəm onu, sonra buğlama, buğlamada görmüşəm onu. Və saray toylarında da mən o az da olsa müşahidə eləmişəm. Müşahidə eləmişsən. Yaxşı, yaxşı. Adını bilirsən yoxsa? Amir, Amir. O məni deyirsə, demək məni deyir də. Başqa ağlına heç nə gəlmir. Başqa da nə? Başqa heç nə gəlmir. Məni daha çox o dıngılış obrazı ilə tanıyırlar. Bu son 3 ildə Balanaz obrazı ilə də tanınmışam. Bəs sən özün necə? Çox pul xərcləyirsən geyimlərdə. Yox, mənim o da giyimə zövqüm yoxdur. Yoxdur, hə? Elə nə gəlir? Çoxdur bilir. Maşallah, mən nə yaxşı giyimsin. Bunu da ayrıdım. Bu hələ zövqün olmayandı, hə? Səhnədə o cür bilirəm ki, bu qara giyim giyilməlisən, ax köynəyindədir. Baxma, seçişləri yetmişəm, məclisləri əsas mu tələb edirlər. Yaxşı, yaxşı. O zaman nə edirik? Mən səni yola sağlam avtomobilə. Gid əyləş avtomobildə. Birazdan səni seçimlərə çağıracaq. Yaxşı? Sağ ol. Buyur. Sağ ol. Sağ ol. Belə, əziz tamaşaçılar, üçüncü iştirakçımızı da yola saldıq. Artıq iştirakçılarımız bitdi. Gedək seçimlərimizi eləyək. Qardırıba da baxdım. Şey onda istədim ki, bu hansı məşhur növidir. Əziz tamaşaçılar, gəldik çatdıq final mərhələsinə. İştirakçılarımız seçimlərini elədilər. Peşmansız seçimlərimizdən? Aruz? Yox. Yox? Siz Mətən xan? Məncə yox. Siz İkram mən? Niyə ki peşman? Peşman deyirsiniz. Hamımız əminsiz də? Yaxşı, yaxşı. O zaman gəlsin evin sahibi. Gəlsin. Gəlsin evin sahibi. Xoş gəlmişsiniz dostlar, hər biriniz xoş gəlmişsiniz. Çox sağ ol, Amir, çox sağ ol. Buyurun, çay için. Amir, bütün prosesə monitordan baxdın, amma baxdım. Seçimləri görməmsən. Görməmişim. Səncə tapıblar sən, ya yox? Ola bilər tapıblar. Ola bilər tapıblar, amma biraz geç tapan da olub, tez tapan da olub. Mənim zənnim də yanılmıramsa, qardaş məni tapıb. Aha. Ən birinci. Sonra kim tapa bilərsən? İkinci zəmində yanılmasın, dayı məni tapıb, gözəl sənətkardı xəbərim var. Onunla. Aha. Xanım da məni tapıb, mən belə düşünürəm. Onda kim qaldı sənə tapmayan? Məni tapıblar ki, yefirdəyəm də. Əlasan, əlasan. Düb-bədüz fikirləşirsən, üçü də sənə tapdı. Tapdılar, sağ olsun. İndi, bax, belə, bilsən, bizdə belə bir şeylə olub ki, məşhur gəlir, onu tapa bilmirlər. Tapa bilmir. Yəni, üç iştirakçı üçü də tapa bilmir. Tapa bilmir. İki dəfə olub cəmin deyəsən. Hər halda... Yoxsa bir dəfə olub. Hər halda qardiroba baxanda, ayaqqablara baxanda, mənim övladımın, oğul övladımın şəklinə baxanda tapmaq asandı. Çünki onun
dodaqları, uşaqlıqda mənim dodaqlarım, gözləri, gözlərim oxşuyur. İndi kim necə, hansı prosedurla tapıb, canı sağ olsun. Aha, gözləyirdin, 3 ilə səhət apar. Gözləyirdim də, gözləmirdim də, ola bilərdi. Amma ipucuları olandan sonra hər halda bilirsən ki, tapacaqsın. Pis olardın, tapmasaydılar sən. Mənim fikrimcə, tapan qalib olur, tapmayan qalib olmur. Aha. Hər halda tapardı da, tapmayan da olardı, tapan da olardı, başqasına səhv salardı məni. Belə bir şeylər ola bilər. Aha. İştirakçılara sözüm odur ki, uğurlar arzulayıram sizlərə. Həyatda hər şeyin ən gözəli tapmağı sizə arzulayıram. Və Cövdət müəllim, sənə də təşəkkür edirəm ki, məni unutmamsan ürəyində, qəlbində. Mən sənin varıymışam ki, məni birinci siz tapmışsınız. Gəlib tapmışsınız və sonra bu iştirakçılar tapıb. Bütün hamınıza təşəkkür edirəm. Təşəkkür eləməlisin. Var ol. Buyurun. Çox sağ ol, bizi qonaq elədin. Bizə çox xoş oldu səndən bugün veriliş eləməyə. Sən dəyərli insansan. Siz də dəyərlisiniz. Mənim üçün də xoşdur. Çaydan, mürəbbədən istifadə eləyin. Mən də sizi yola salam. Yiyəcək, narahat olma, yiyəcək. Mən sizə təşəkkür eləyəm. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. Var olun, hər zaman. Belə. Belə əziz tamaşaçılar, evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizlə qalın.